Yay aylarında ən yaxın dostdan da yaxın olan kondisioneri əgər hələ də almamışsınızsa və yaxud yeniləmək istəyirsinizsə və necə bir məhsul alacağınızı bilmirsinizsə, bu bir dəqiqəli video sizə kömək olacaq. Kondisioner almağa gələrkən mütləq otağınızın ölçüsünü bilin, buna uyğun seçim edəcəksiniz. Əgər 80 kvadrat metrlik otaq üçün 30 kvadrat metrlik kondisioner alsanız, bütün günü işləyəcək, amma heç bir işinizə yaramayacaq. Kondisionerlərin gücü beton ilə ölçülür. Beton nə qədər böyük olarsa, kondisionerlər bir o qədər böyük otağı sərinləşdirə bilər. Sərf edəcəyiniz enerji işıqda, odur ki, enerji etiketinə diqqət edin. A-dan F-ə, bəzən də C-yə qədər mənsub olan istənilən sinifə aid məhsulu əldə edə bilərsiniz, amma deyin biləsiniz ki, ən qənaətçi sinif A sinifidir. Müxtəlif istehsalçıların eyni soyutma və isitmə məhsuldarlığına malik kondisionerlərin səs səviyyəsi də müxtəlif olur. Səs desibeli ən aşağı olan kondisioneri seçin. İnvertor olmasına da diqqət edin. Bu kondisionerlər həm büdcənizə uyğun enerji qənaət edəcək, həm də otağı daim stabil havada saxlayacaq. Bütün bu vacib məqamlarla yanaşı kondisionerlər üçün sərfəri şərtin olması da vacibdir. Odur ki, irşadda sizə ilkin ödənişsiz, faizsiz və komissiyasız 18 ay ödəmə imkanı ilə sərfəli şərt də təklif olunur. Bütün mağazalarımızda yolunuzu gözləyəcək. Əlavə sualınız olarsa bu postun altına yazın, mütləq cavablandıracaq. Hələlik.